Kəlbəcərdə satışa yeni evimiz çıxıb. Ağsaraya çox yaxın yerdə yerləşir. İki otaqlı evdir. Yola çox yaxındır. Tam mərkəzdədir. İki otaqda bütün kommunalları var. Qaz, su, işıq, sayğaclar var. Mətbəx. ...54 kvadratlı çöldən çölə. Ayrı damdır. Həyəti yoxdur, yola çox yaxındır. İnterneti var, kommunalları var. Təmiri də var.